yazıçılıq, ədəbiyyat elə bir şeydir ki, bunun üçün çox ciddi material tələb olunmur. Yazıçının təzəlikçi kitabı çıxıb, gelirsən o kitab mağazasına tapmırsan və yaxud da elə bir küncdən tapırsan ki, onu bəlkə elə fikirləşsən ki, aparıb elə bir küncə qoyublar ki, heç kim görməsin onu. Yazıçısan, get otur kitabını yaz. Elə yaz ki, hamı görsün, desin ki, bu adam bu kitabı yaza bilib. Cavid, salam, xoş gördük səni ikincidə. Salam, xoş gördük. Azərbaycanda bu kitab çapı ilə bağlı problem, belə deyək, ənənəvi hal-hal artıq uzun illərdir ki, bu ictimai müzakirələrdə periodik olaraq gündəmə gəlir. Düzdür, sonra əsaslı bir dəyişiklik görmürük, amma sonra bir müddət sonra yenə bu problem ictimaiyyətə talışdı. Bu baxımdan sənin də bu yaxınlarda ilk romanın işığı gördü, Amanabənd. Məncə kifayət qədər uğurlu olub, təbrik edirəm. Çox sağ ol. Bu baxımdan ilk sualımı belə qoymaq istədim ki, Azərbaycanda kitab çap etmək istəyən yazıçının əlində hansı imkanlar var? Dövlətin, nəşriyyatın və özünün imkanları ilə ümumiyyətlə bu kitab çapı prosesi necə baş verir və ümumiyyətlə bazarda, kitab çapı ilə bazarda vəziyyəti biz necə göstərə bilərik? Ümumiyyətlə belə deyək, yazıcı təkdir. Sən öz kitabını bir mənada asanlıqla çap edə bilərsən, amma öz vəsaitin hesabına. Mənim kitabım çap olunmazdan əvvəl mən fikirləşdim, bunu necə çap edə bilərəm. Getdim nəşriyyata. Nəşriyyat mənə dedi ki, sənin kitabını 500 tirajla buraxıram. Amma oradan sənə cəmi 5 kitab verəcəm. 500 tiraj satılsın, qutarsın, ondan sonra nəsə gələr, ondan sənə verərik. Heç o da dəqiq rəqəm deyilmədi ki, bu vermək deyəndə nə qədər nəzərdə tutuldu. Müəyyən qədər faizdir, yəqin ki, 5-10%-dən gedir söhbət. Mən fikirləşdim ki, 500 tiraj nəşriyyat öz hesabına çap eləyir. Mənə 5 kitab verir cəmi və kitab mağazalarına paylayır. Mən amma ümumi baxdım, çap eləyən yoldaşlardan da soruşdum. Bəlli oldu ki, bəzən kitablar hətta mağazalara gedib çatmır. Onu sən dəqiq mexanizminə nəzarət edə bilmirsən də. Bəlkə nəşriyyat sənə deyir ki, 500 kitab çap elədim, amma ola bilsin ki, 100 kitab çap eləyir. O 100 kitabı satır, öz vəsaitini çıxarır, ondan sonra da artıq maraqlı olmur. Ondan sonra mən qərara gəldim ki, kitabı öz hesabıma çap eləyim və kitab özümdə qalsın. Həm kitab mağazalarına, yoldaşlarla bir yerdə özümüz paylaşdıraq, həm də məsələn Azərbaycanda insanların, hətta sizə deyim ki, ədəbiyyatçıların belə kitab almağa o qədər də marağı yoxdur. Xüsusilə tənqidçilər, bu çox absurd bir məsələdir də, tənqidçi kitab almaqda maraqlı deyil. Ona görə də sən məcbursan ki, onlara əllə verəsən. Görüş zamanı və yaxud da hansısa bir formatda kitabı onlara çatdırasan, mən ondan istifadə elədim. Ona görə də bu mənim kitabımın son bir ildə fikirləşirəm ki, haqqında ən çox söhbət gedən kitablardan biridir. Bu metodun yararı oldu. Amma mən sizə deyim ki, bəzi ciddi problemlər də oldu. Məsələn, kitab mağazasına məndən kitab istədi. Kitabları aparıb verdim, təxminən 20 kitab. O kitab bir həftədən sonra satıldı. Amma mən sonra o kitab mağazası ilə əlaqə yarada bilmədim. Kitab mağazası, həmin şəbəkənin o qədər çox işi var, o qədər çox başları qarışdı. Onlar da balaca kollektivlə fəaliyyət göstərirlər. Müəyyən hər kəsin müəyyən qədər səbəbləri var da. Çünki struktur, sistem yoxdur. Onlar da o qədər də maraqlı deyillər və yaxud da vaxtları yoxdur. Kitab məsəl üçün böyük mağaza şəbəkəsidir. Orada 2 ay olmadı. 2-3 ay. Sonra mən birbaşa artıq mağaza rəhbərliyi ilə danışdım. Onlar bildilər. Ondan sonra kitabı istədilər yenidən. Artıq amma üstündən xeyli müddət keçmişdi. Həmin dövrdə onlarla oxucu məndən kitab soruşurdu ki, mağazalarda tapa bilmirik. Sonra bizdə Libraf nəşriyyatı var.
və kitabların mağazaları var da, mollarda. Ən çox insanlar o mağazalara müraciət edirlər. Onlar məndən kitabı istədilər oxumaq üçün. Onlarda da qayda var. Birinci kitabı oxuyurlar, bir növ senzura deyək də. Ondan sonra artıq qərar verirlər ki, sənin kitabın mənim mağazamda olsun ya yox. Və çox maraqlıdır ki, haqqında bu qədər çox söhbət gedən Azərbaycan ədəbi mühitində nə qədər çox kitab çap olunur ki və nə qədər kitab haqqında söhbət gedir. Həmin dövrdə də ən çox danışılan kitab mənim kitabım idi. Onlar götürmədilər kitabı. Və mən onlara müraciət elədim ki, niyə götürmədiniz də? Heç olmasa səbəbini deyin ki, götürməməyə səbəb nədir? Onun da cavabını vermədilər. Ondan sonra da artıq mən müraciət eləmədim. Amma belə başa düşdüm ki, mənim kitabım siyasi kitab deyil, sırf belə deyək də, bədii estetik bir kitabdır. Amma mövzu etibarilə burada Sovetski ərazisinin sökülməsi var. Orada müəyyən, məsəl üçün, ilk səhnədə polis gəlir, qəhrəmanın evinə soruşur ki, evdən nə vaxt çıxırsan? Bu olmuş bir hadisədir də. Polis yaxınlaşırdı, çıxmayan sakinlərdən deyirdi ki, nə vaxt çıxırsınız? Amma mən bunu siyasi kontekstdə işləməmişəm. Amma ümumiyyətlə mənim belə deyək, romançılıqda və estetikada siyasət tərəfi maraqlı deyil. Mən siyasi ədəbiyyatda sevmirəm. Amma o polis səhnəsini gördülər və fikirləşiblər ki, bu siyasi romandır, bu nəsə bizi tənqid eləyir. Ona görə də bizim kitab mağazamızda bu olmasın. Məsəl üçün, çox adam gedirdi mollara, yüz tuturdular mollara, tapılmırdı kitab. Ona görə də mən daha çox təqdimatlar vasitəsilə kitabı müəyyən qədər satış həyata keçirə bildik. Amma ümumilikdə deyəndə mən satışa çox fokuslanmamışdım deyə sözün düzü. Çünki mühit bəllidir. Mən artıq 18 yaşımdan bəri bu sistemin içindəyəm. Nəşriyyat, özümə nəşriyyat ixtisasını bitirmişəm. Praktikada da olmuşam, nəşriyyatlarda filan. Bəllidir mənə. Ona görə çox böyük gözləntilərlə yaxınlaşmırdım. Daha çox mənim üçün marağımda olan o idi ki, kitab açar adamlara gedib çatsın və onlara, belə deyək də, onların bir növ oxusunlar kitabları. O mənada kitabın haqqında gedən rəylər, söhbətlər, oxucuların yazdığı mesajlar, onlar hamısı məni qane elədi. Amma demək olar ki, satış baş tutmadı. Çox sağ ol ətraflı məlumat üçün. Əslində kitab çap mərhələsinə qədər burada bir yazıçının formalaşma mərhələsi də çox vacibdir. Məncə ümumiyyətlə kitab sənayesinin ayaqda qalması üçün Azərbaycanda bəs hələ o kitab çap etmə mərhələsinə gəlmədən ədəbiyyatla maraqlanan bir insanın yazıçı kimi formalaşma mühiti səncə necədir? Yəni bu mühit Azərbaycanda yeni nəsil yazıçıların, ümumiyyətlə ədəbiyyat adamlarının, tək yazıçı olmayan da ədəbiyyatın digər sahələrində fəaliyyət göstərən adamların formalaşmasına və professionallaşmasına kömək edə bilirmi? Bilmirsə, səncə əsas çağırışlar nələrdir burada? Konkret cavab verim ki, yox. Heç bir şəkildə nə mühit olaraq, nə mədəni, nə ictimai, siyasi olaraq heç bir şəkildə sənə dəstək yoxdur. Bu bir mənalıdır. Yəni, gerçəkliyimiz belədir. Amma məni son illərdə müşahidəm belədir ki, baxmayaraq ki, mühit yoxdur, baxmayaraq ki, nə dövlət tərəfindən, nə ictimaiyyət tərəfindən, nə biznes tərəfindən, nə qeyri-hökumət təşkilatları və s. tərəfindən heç bir dəstək yox və maraq yoxdur. Bundan belə bizim yazıçılar çox böyük gözlənti içərisindədirlər ki, dövlət nəsə eləyəcək, filankəs nəsə eləyəcək və bunun nəticəsində bir apatiya yaranıb. Apatiya da ondan ibarətdir ki, yazıçı oturub gözləyir ki, dövlət mənim üçün qayğı göstərməlidir. Dövlət bunu eləsin, dövlət onu eləsin, dövlət filan məsələni yoluna qoysun, ondan sonra mən yaxşı yazmağa başlayım. Nəticədə nə baş verir? Məsəl üçün, Azərbaycan yazıçıları qətiyyən öz üzərlərində işləmirlər, həmin bu gözləntiyə görə. Daha çox öz enerjilərini Facebook vasitəsilə boşaltmaqla məşğuldurlar. Bir növ deyingən bir mühit yaranıb da. Ümidsiz, deyingən, amma yenə də ümid var. Hökumət nəsə eləyəcək? Nə qədər desələr də ki, yoxdur, ümid yoxdur. Amma yenə də var. Biz bunu görürük. Çünki bizdə dövlətin belə yanaşması var da. Mən hər şeyi eləyəcəm. Yazıçılıq, ədəbiyyat elə bir şeydir ki, bunun üçün çox ciddi material tələb olunmur. Məsəl üçün, mən kino adamlarının dövlətdən gözləntisini başa düşürəm. Çünki
sənin vəsait, avadanlıq əldə etməyin çox çətindir. Çünki birinci növbədə bu çox bahalıdır, bu avadanlıqlar. Prodüserlik işi var, onun çox da qara işi çoxdur bunun. Amma yazıçılıq sənəti elədir ki, bir klaviatura, bir dəftər, bir qələm sənsən. Yəni bunda bir haqq var. Həqiqətən də var. Amma bizdə yazıçılar oturub gözləyirlər ki, bəs sistem dəyişsin, dövlət münasibəti dəyişsin. İndi biz hətta qərbə baxırıq. Məsəl üçün də bir keçilən yola baxırıq. Qərb olmasın, İrana baxırıq, Rusiyaya baxırıq. Məsəl üçün bu Rusiyada müəyyən nəsil var idi ki, qızıl nəsil. Onlardan əvvəl çox böyük ədəbiyyat ənənələri yox idi. Bu Belinski tənqidçi və onun ətrafında yığışan dəstənin sayəsində Rusiya ədəbiyyatı çox böyük bir inkişaf yolu keçdi. Onlarda dövlətdən gözləntiləri sıfır idi və öz-özlərinə jurnal tapırdılar, çıxarırdılar, vəsait tapırdılar, onu oradan ora qoyurdular, bunu buradan bura qoyurdular. Daha çox şəxsi təşəbbüs var idi. Məsəl üçün Dostoyevski 27 ya 28 yaşında təhkimçiliyə etiraz olaraq bir inqilabi dəstədə çıxış edir, sonra onu Sibirə göndərirlər də. Və onu Sibirdə qalır, sonra tezdən gəlir, ədəbi yaradıcılığını bərpa edir. İndi siz təsəvvür edin, ona hətta mülki işlərdə işləmək belə qadağan idi. O katorqadan qayıdandan sonra da üstündə çox böyük baskı var idi, əngəllər çox idi filan. Amma adam oturdu, yazdı. O demək olar ki, heç bir vəsait hesabına yazmayıb da. Buna çox az dəstək olub, yəni olub olmağına, amma cüzi olub da bu dəstək. Xüsusilə o dövr daha çətin bir dövrdür, 19-cu əsrin ortaları. Amma adamlar oturdular, yazırdılar. Yəni biz bütün tarixi keçmiş ölkələrə baxanda, yazıçılara baxanda görürük ki, bunlar oturublar, yazıblar həqiqətən də. Çünki yazıçılıq elə bir şeydir ki, bu ürək məsələsidir də, bu gözlənti məsələsi deyil. Sənin ürəyin var ya da yoxdur. Sən yazmaq istəyirsən, sənətkar kimi inkişaf eləmək istəyirsən ya da yox. Əgər oturub durub ancaq hökumət mənə filan şey eləmədi, mənə filan mühiti yaratmadı, qəzet açmadı, maddi dəstək vermədi, pensiya vermədi, təqaüd vermədi, ondan ədəbiyyat yarana bilməz, mümkün deyil. Bizdə hal-hazırda ədəbiyyat sahəsindəki ən ciddi problem budur. Azərbaycan yazısı 100 ildən çoxdur ki, xalqı və hökuməti maarifləndirməyə qabağına məqsəd qoyub. İndi əvvəllər başqa cür idi sistem, şərtlər başqa cür idi, daha çox xalqa fokuslanmışdılar. Amma bəlli oldu ki, xalq maariflənmək istəmir də və yaxud da o orada deyil. Yəni nə mənəvi olaraq, nə düşüncə olaraq orada deyil. Oxumuram, əl çəkin də, oxutmuram, əl çəkin. Sabir yazıb da bunu. Kefli İskəndər dəli olur da. Onsuz da bizim ən ciddi maarifçilərimiz açıb səhnəni göstəriblər ki, məsələ nə yerdədir. Ondan sonra biz müstəqillikdən sonraki yeni bir maarifçi nəsli ortaya çıxdı. Onlar da dedilər ki, biz maarifləndirəcəyik cəmiyyəti. Bəlkə də dildə demirdilər, amma belə bir məqsəd var idi da. Nə baş verdi? O maarifçi nəsil də dağıldı. Biri xarica getdi, birisi Seymur Baycan inzivaya çəkildi, Ələkbər getdi xarica, orada demək olar ki, öz yazdıqlarından imtina elədi, tamam başqa şeylər yazmağa başladı. Günel başqa yerə getdi, Norveçə getdi, orada nəsə başqa işlərlə məşğuldur, onun da ədəbi mühitə təsiri yoxdur. O cümlədən də digər o kəsim. Belə ki, Ağalar Məmmədov da var idi burada, Elmi Mirzəyev və s. Bu maarifçi nəsil deyəcəyimiz kəsim, onlar növbəti məğlubiyyətlə üzləşdilər. Çünki mənə gəlir ki, bir küskünlüyün uzaqlaşmağın səbəblərindən biri odur ki, xalqdan bir gözlənti var idi. Və o gözlənti doğrulmur. İndi də onların, belə deyək, bəlkə də hökumətdən gözləntisi yox idi, xalqdan gözləntisi var idi, o doğrulmadı. İndi də xalqdan gözləntisi olmayan, bəlkə hökumətdən gözləntisi olan bir kəsim var, onların da ümidləri doğrulmur. Və sonda yazıçı nə etməlidir? Əslində bu məsələdə son dövrlər diqqət çəkən bir tendensiya da var. Məsələn,
xüsusilə 2000-ci illərin əvvəli, 2010-cu illərdə mənim gördüyüm dövrdə Azərbaycanda sənət adamları içərisində məncə belə demək mümkünsə, flaqman ədəbiyyat adamları idi, daha çox gündəmdə olan ədəbiyyatçılar idi və sənət gündəmini də onlar müəyyən edirdi. Amma son bir neçə ildə biz artıq kino sənayesindən çıxan insanların məncə daha ön plana çıxdığını görürük. Çünki həm uğurlu nəticələr əldə edirlər, xarici festivallarda yer tuturlar, iştirak edirlər. Daha çox diqqət sanki artıq kino sənayesinə doğru yönəlib. Sən fikrin mənim baxmam maraqlıdır ki, necə oldu ki, kinematografiyada uğurlu bir yeni nəsil ortaya çıxdı, amma ədəbiyyatda biz bunu sən dediyin problemlər hələ də qalmaqdadır və kino sənayesindən fərqli olaraq və bəxtə sən də qeyd elədin ki, əslində kino daha çox resurs tələb edən bir sahədir, ən azı maddi olaraq orada daha çox ehtiyac var. Niyə kinoda bu baş tutdu Azərbaycanda yeni və uğurlu bir nəsil yetişdi, amma Azərbaycan ədəbiyyatında biz bunu görmədik? Mən uğurlu nəsil deməzdim hələ ki, çünki hələ bu biraz inkişaf mərhələsindədir. Yeni addımlamağa başlayıb. Müəyyən rejissorlar var, istedadlı aktyorlar var, amma onların da sayı hələ ki azdır. Amma sənin dediyin kimi bu artıq proses başlayıb. Mənə elə gəlir ki, ilk növbədə səbəb odur ki, dünyada bir vizuallaşma dövrü başlayıb. Daha çox insanlar vizuala qaçırlar, təsvir deyək də. Mətin müəyyən qədər arxa planda qalıb. Bu bütün dünyada belədir. İkinci məsələ də ondan ibarətdir ki, kinoya müəyyən qədər dəstək var olmağına. Çünki həm dövlət tərəfindən kifayət qədər ciddi məbləğ ayrılır. İkinci tərəfdən də kino artıq bütün dünyada trenddir və kinoya prodüser tapmaq olur xaricdən, maliyyə vəsaiti tapmaq olur. O cümlədən də festivallar maraqlıdır ki, məsəl üçün Azərbaycan adlı bir ölkə var. Bunun məişəti nədir? Bunun insanları necədir? Bunlar özlərini necə ifadə edirlər? Bunların koloriti nədir? Ona görə də həm də burada maliyyə var və ortada çox böyük pullar fırlanır və ondan Azərbaycan da gəlib çatır. Azərbaycanlı rejissorlar da gəlib çatır. Bu dediyim kimi həm də trend məsələsidir. Bununla belə mən fikirləşirəm ki, bilirsiniz, kino ədəbiyyatsız mümkün deyil. Kino hekayədir. Kino ədəbiyyatın vizual həlli yoludur. Kinonun arxasında hekayə dayanmırsa, o effektiv olmayacaq. Və Azərbaycan kinosunda da ən ciddi problem ssenaridir. Bizdə çox yaxşı texnika var, avadanlıq var, çox gözəl vizual həllər var. Amma bizim rejissorlara da baxanda görürsən ki, həddindən çox vizual effektlərə kökləniblər. Amma kino da elə ədəbiyyat kimi sujetdir, xarakterlərdir, onların bir-birindən konfliktlidir, obrazlardır, yerli koloritdir. Bunu sən ssenarisiz oturda bilməzsən, təqdim edə bilməzsən. Mən Azərbaycanın yeni filmlərini izləyirəm. Hamısında əksəriyyətində ssenari problemi var. Əksəriyyətində. Biz böyük kino ənənələri olan ölkələrə baxaq, hamısının çox güclü ədəbiyyat ənənələri var. 20-ci əsrin klassiklərinə baxaq da, Kubrick olsun, sonra Kurosawa, Tarkovski, hamısı demək olar. Çox əksəriyyəti əsərlərini romanlar əsasında çəkiblər. Kurosawa'nın ən gözəl filmlərindən biri Rashomon. Akutagawa'nın hekayələri əsasında çəkilib. Kubrick'in bütün filmləri romanlar əsasında çəkilib. Tarkovski özü atası şair olub, çox güclü ədəbiyyat damarı var. Yəni kino ədəbiyyatla ayrılmaz bir şeydir. Azərbaycanda kino müəyyən qədər yol başlayıblar. İndi dövlət də kino festival keçirdi. Mən ona reaksiya verəndə elə bu dediklərimi orada qeyd elədim ki, nə qədər istəyirsən festival keçir, nə qədər istəyirsən pul tök, nə qədər istəyirsən texnika gətir, ədəbiyyat yoxdursa kino olmayacaq. Ədəbiyyat yoxdursa mümkün deyil ki, kino olsun. Rejissor ya götürür, bir romançının, yazıçının əsərini adaptasiya eləyir kinoya və yaxud da özü bir ədəbiyyatçıdır. Rejissordan əlavə, məsəl üçün dövrümüzün müəllif rejissorları var da, bunlar həm ssenari yazırlar,
həm də kino çəkirlər. Nuri Bilge Ceylan. Adam ədəbiyyatçıdır. Ədəbiyyatçıdır da bu. Baxırsan ki, bunun bütün nəfəsi, duyumu, obrazları, danışıqları, hər şey ədəbiyyatdır. Bu adam xalis təpədən dırnağa ədəbiyyatçıdır. Amma Azərbaycanlı o rejissorların mən elə bir obrazını görmürəm. Bəlkə bir-iki dənə istisna var, amma onlarda ədəbiyyat duyumu çox azdır. Kinolarında da hiss olunur o. Cavit, sonda ilk sualda toxunduğum bir məqamdan bəhs etmək istəyirəm. Biz bir kitab sənayesini bir industriya kimi düşünsək, burada ən vacib rol oynayan oyunçular həm də nəşriyyatlar və kitab mağazalarıdır. Çünki onların fəaliyyəti doğrudan da bazarda canlanma yarada bilər. Biz də danışdıq bayaqdan ki, sən dedin bu sahə ilə bağlı ciddi problemlər var, ədəbi mühit istənilən qədər inkişaf etməyib, yazıçıların yanaşmasında problemlər var, hökumətin məsələyə baxışı ilə bağlı problemlər var. Amma bəzi hallarda biz görürük ki, bütün bu institusional problemlərlə yanaşı, hətta biz bura vergi məsələlərini, iqtisadi məsələləri də aid edə bilərik. Amma bu mağazalar, nəşriyyatların özü ilə bağlı da bəzi problemlər ortaya çıxır. Məsələn, sənin bəhs etdiyin məqamda görürük ki, sənin kitabın çox qısa müddət ərzində kitab mağazasında satılıb və olan təqdirdə normalda mağaza özü maraqlı olmalıdır ki, yenidən bu kitablardan sifariş versin və daha çox insan bu kitabları əldə edə bilsin. Çünki burada həm də bir kommersiya maraqları var. Amma buna rəğmən görürük ki, uzun müddət xəbərləri olmur bitdiyindən və yaxud məsələni bilsələr belə dəyişiklik etmək üçün bir şeylər baş vermir. Bunun problemini nədə görürsən sən? Məsələn, çünki həm də nəşriyyatlar və kitab mağazaları bu fəaliyyətini effektiv təşkil etsən də yaxşı pul qazana bilərlər və dolayısıyla ictimai töhfə də verə bilərlər prosesə. Buna rəğmən bu idealizm sanki yoxdur. Bunu nə ilə əlaqələndirə bilərik? Təşəbbüskarlıq fərdlərdən çox asılıdır. Mənim kitabımda bunu mütləq qeyd eləməliyəm. Nigar Köçərli, Əlivino Mağazalar şəbəkəsinin rəhbəri təbliğatında xeyli rol oynadı. Kitab çap olunan kimi məndən dərhal kitab istədi. O cümlədən də Pak Bulvarda çox gözəl təqdimat mərasimi keçirdilər. Mən də orada iştirak elədim. Amma bir gündən bahar olmur. Məsələn, Libraf çalışırdı ki, bu prosesi həyata keçirsin, amma yanaşma qüsurludur. Nəyə görə qüsurludur? Bunu Librafın adını ona görə çəkirəm ki, Libraf bunu peşəkar səviyyədə həyata keçirmək istəyirdi. Amma nə etdilər? Onlar götürdülər, məsələn, yazıçılıq duyumu olmayan, sadəcə mətn yaza bilən adamları öz loyal hesab elədiklərinə görə, ya sistemə, ya özlərinə qarşı loyal hesab elədiklərini və belə deyək də, azad düşüncə yiyəsi olmadıqlarına görə onları təbliğatını həyata keçirdi və o kitablar cəmiyyət tərəfindən qəbul olunmadı. Çünki birincisi orada mətn yox idi. Nə qədər onu gözəl qapaqda dizayn elə, nə istəyirsən elə, o olmayacaq. Və cəmiyyətin də o kitablara marağı olmadığına görə o prosesi belə görünür dayandırıblar. Neçə ildir mən görmürəm yeni müəlliflərdən kimisə çap eləsinlər. Bilirsiniz, məsələn, gedin Türkiyəyə və yaxud da başqa bir ölkəyə, ora girən kimi yerli müəllifləri görəcəksiniz. Girirsiniz içəri, görürsünüz ki, ilk rəfdə həmin ölkənin müəllifinin böyük posteri qoyulub, kitabları qoyulub, bəlkə də nəsə yazmayıb o adam. Amma sadəcə təbliğat var. Bu bizim yazıçımızdır, bu bizim təqdimatımızdır, tanıyın, oxuyun, bilin. Azərbaycanda mən müşahidə etdiyim fakt bundan ibarətdir ki, yazıçının təzəlikcə kitabı çıxıb, gelirsən onun kitab mağazasından tapmırsan və yaxud da elə bir küncdən tapırsan ki, onu bəlkə də elə fikirləşsən ki, aparıb elə bir küncə qoyublar ki, heç kim görməsin onu. Bu, fərdi təşəbbüskarlığın olmamasına irəli gəlir. Fərdi dünya görüşünün olmamasına irəli gəlir. Həm də professionallıq məsələsi yoxdur. Əlbəttə ki, 100%. O, bilirsiniz, professionallıq təkcə işi görmək deyil, yaxşı görmək deyil. Həm də odur. Peşəkarlığı həm də sənin bir duruşun da var. O, sənin öz yerli məhsulunu necə təqdim eləməyin də var.
Amma tutalım ki biz peşəkar deyilik. Amma heç olmasa ürəyimiz olsun da, elə deyil. Heç olmasa təşəbbüskarlığımız olsun. Yəni peşəkarlığa yiyələnmək çox çətindir. Sən bunun üçün çox böyük prosesdən keçməlisən, aydındır. Amma nə peşəkarlıq var, nə fərdi təşəbbüskarlıq var, nə o ürək var, nə heç nə yoxdur da. Necə ola bilər belə? Məsəl üçün görürsən ki, müəyyən şeylər var. Onun üçün nə dövlətin qayğısına, diqqətinə, maliyyə yardımına ehtiyac var. Onun üçün nə xalqın, cəmaatın belə deyək, diqqətinə, nəyəsə ehtiyac var. Bunu sən özün şəxsən də elə bilərsən. Və bunun üçün sənin imkanın da çatır, bacarığın da çatır, o da yoxdur. Amma mən yenə də axırda onu demək istəyirəm ki, prosesdə müəyyən qədər irəliləmə də var. Yəni bunu mütləq qeyd etmək lazımdır. Məsəl üçün bu yaxınlarda, bu günlərdə Milli Kitab Festivalı başlamalıdır. Mən artıq demək olar ki, hər ay hansısa bir polemikada iştirak edirəm, hər hansı bir tədbirdə iştirak edirəm, çıxışlarımız olur, jurnal yaratmaq fikrimiz var. Proses yerindən tərpənib. Yəni əvvəlki qədər də bədbinlik, pessimizm yoxdur. Mənim özümdə də. Amma bu prosesin uğurla getməsi üçün fərdi təşəbbüskarlıq artmalıdır. Fərdi təşəbbüskarlıq artmalıdır. Yazıçısan, get otur kitabını yaz. Elə yaz ki, hamı görsün, desin ki, bu adam bu kitabı yaza bilib. Belə görürüm prosesi. Maraqlı müzakirə üçün çox sağ ol. Sağ ol Fərid. Mən təşəkkür edirəm. Minnətdaram.